Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigintaseptum kanalındasınız. Əlimdəki xaos qılınclarıdır, fondakı quş bilmirəm nədir. Ekranda gördüyünüzdə Kratosdur. God of War seriyasına davam edirik. Amma davam eləməmişdən əvvəl kiçik bir qeyd. Xatırladığım qədər əvvəlki bölümdə bu qılıncların Kratosa Athena tərəfindən, yəni Afina, Athena tərəfindən verildiyini dedim. Kiçik bir səhv idi, çünki bu həmən əlimizdə tutduğumuz qılınclar Ares tərəfindən verilən qılınclardır və Kratosun lap birinci hissəsində görünür ilk dəfə. Yəni, xatırlayırsınızsa, qoluna bağlanır alovla. Təzədən heç kim onu qopara bilmir, sonda Ares əlindən alır qılıncları və sonradan Kratosa Athena özü öz qılınclarını verir. God of War 3-də isə tamamilə fərqli qılınclardır. Onlar da Blade of Exile-dir, səhv eləmirəmsə. Sual yaranır ki, niyə birinci hissədəki qılınclar gəlibdi? Hekayəyə görə Kratos Skandinaviyaya köçərkən, belə deyək, dırnaqarası köçərkən, bu qılıncları təsadüfən tapır, yəni öz dünyasında tapır və qılıncları məcbur özündən götürür. Sonradan bu qılınclardan qurtulmaq istəyir, neçə dəfə suya atır, amma suya atan vaxtı qılınclar qayıdır. Fikirləşin ki, dəniz özü belə imtina edir bu qılınclardan və qılıncları tüpürür çölə və beləliklə Kratosun gəmisini aşırdır, Kratos gəmidə səyahət edəndə. Və belə deyim, Kratos başa düşür ki, bu qılınclardan heç cür qurtula bilməyəcək, çünki bu qılınclar müharibə tanrısının qılınclarıdır. Aresi öldürəndən sonra Aresin bütün sərvəti buna keçsə bir növ. Düzdür, istifadə eləməsə belə. Hə, və Kratos sadəcə qılıncları götürür, gəlir evində polun altına gizlədir ki, bir də heç vaxt götürməyəcəm, amma gördüyümüz kimi istifadə eləyəsi olduq bu qılıncları. Davam eləyək. Artıq qapıları bıraxdıq. Qapıları bıraxanda nə olur? Heç nə olmur. Aha, belə eləyirik. Bunu bura atırıq. İyi, qapıları açırıq. O tərəfdə mən görürəm yanan qırmızı şey. Yaxşı, davam edin. Gözün görür, mən xallarım olmalıdır. Mənim xallarım olmalıdır ki, mən qılıncları gücləndirim və nah aça bildim. Çünki ikinci səviyyə lazımdır hər yerdə. Xalım vardı, amma səviyyəm yoxdur. Nə gözəl. Oh! Bunlarla belə bir şey deyiləmək olur. Sonra deyirsiniz bu qılıncları mən... Ah! Sonra deyirsiniz bu qılıncları niyə sevməyim də yəni. Bu iş? Ah! Elə bilim ruhdur bu. Dayan. Götür də ikinci qılıncları, ay sağ. İf, so, bu qədəm. Və salam, şüt, tamam. Necə deyələr. Gə çıx görün buradan yuxarı. Bu nədir? Bu bundandır. Bu nədir? Qava, aha. Can, badım, can, haha. O tərəfə getməliyəm, o tərəfə keçmək üçün. Aha, o tərəfdə də yol var. Bilsiniz, birinci dəfə yolda gedəndə gördünüz də yəqin ki, orada... Aha, çox pis, heç xoşuma gəlmədi. Deməli, o nə də, la aşağıda. Hə, heykəllərdir. Deməli, burada aradasa yer var, ya da ki, treynlə gəlməliyik bir dəfəndə. Ayda, bir daha treynlə mi qaydım, ola bura. Mələ, burada da sandıq. Hə, o tərəfdən qapı açılır. Nə gözəl. Çatmadı, bir dənə də. Götür küləyi. Bunu da bu tərəfə. Aha, əsas sual, mən yuxarı necə çıxım? Yuxarıda... Ayda, onsuz da keçəməyəcəm, yuxarı. Əziyyət çəkmə, mən çıxardaram səni. Oh! Sən nəsən, hə? Bu yəni hoppanılar bunlar adamsını. İncə necə öyrəndi, yaxı. Oh! Digit! Lazım mıydı sənə? Qəşək. Deməli, öyrəndiyimiz kimi runik zərbələr bu qılıncın gücünü artırır. Daha doğrusu runik parametrlər. Ona görə də runları qaldırmalıyıq.
Aha, burada ancaq can. Çoxlu can verməkdə mənə heç xoşuma gəlmədi bunun verməyindən bunun. Arada belə çox qatıq cümlələr alınır. İndi siz başa düşürsünüz də mənim səbəbini. Əslində mən heç özüm belə başa düşmürəm səbəbini. İndi mənə maraqlı siz ardından başa düşəsiz. Aha, başa düşdüm burdan eləmək lazımdı. Ya yox. Yox, başa düşmədim deməli. Deyəm, mən burdan bunu necə götürə bilərəm? Aha. Tökülmüş də elə, hə? Tökülmüş də elə. Krat, septim, tökülüb elə, hə? Mən bura bə necə qaytarım onu? Aha. Orada götürməli nəsə var, ora gedə bilərik. Deyən, bəs mən o şeyi nətə götürüm bura qədər gətirim? Küləyi. Buradan götürə bilmirəm. Bura onsa keçmə... Ab, siyo, başa düşdüm, başa düşdüm. Başa düşdüm. Bu qədəm sadə. Buradan da bura. Ey, bəs salam. Sandığımızı açaq. Material. Material. Nə, roliği. Bilmirəm roliği nədir, amma götürdüm ondan. Aha, buradan gözlə biz hara getməliydi. Hə, oranı açdım. Oranı açdım, prosta bilmirəm. Külək lazımdır mənə. Bu nədir? Yox, külək lazım deyil. Bağışda qardaşım, amma beynimdən səslər çıxmır. Hə, deyir, qardaşım, narahat eləmək istəmirəm, amma sən dediyin sözlər beynimdə fırlanır da hələ də. Heç inana bilmirəm ki, sənin atan Zevsdir. O da deyir ki, gözlə qoy, bir dünyadan çıxaq, sonra danışarıq da. Deyir, ə, yaxşı, mən soxum içimə fikirləşim sakitcə. Həzm eləyim bu məlumatı. Deməli, Mimirin nəsə bildiyi bir şey var, ya da təxmin elədiyi bir şey var, apasın olduğu bir şey var. Apası nədir, ala? Ah. Emirin ehtiyat elədiyi nəsə var, ya da ki, bildiyi nəsə var ki, Mimir belə davranır. Baxma da, bütün dünyaların ən ağıllı insanıdır. Oho. Aha. Oh. O, heç xoşuma gəlmədi. Bilsiz nə xoşuma gəlmədi. Burada mən işıq daşımalıyam. Çünki burada bir qapı var. Ha, buradan çıxara bilirəm də. Və salam. İkinci işıq da buradan. Bilmirəm niyə, prosta ayrı-ayrı götürmək qərarına gəldim. O ikisi də burada olsun. Sadəcə o mənə nə verdi, heç nə. Aha. Siz o qılıncını itiləyən adama bax orada. Qılıncı məndən yekədir. Bir dənə gözləsən o 5 dəqiqə. Sandıq var burada. Aha. Sağlam şvaflı ondan. Aha. Gəlin belə eləyək. Oradakı döyüşçü məni gözləyər biraz. Mən isə bunu belə eləyim. Diyan, hə? Deyirəm də bundan dalaşmalıyıq biz. Olmaz bundan dalaşmasaq. Aha, aha. Oh, oh, oh. Get. Başına qaç. Yaramaz. Uşaq yoxdur, nə sürəyim sıxıldı. Düzdür, uşaqdan xoşum gəlmir. Oh, oh. Şüdür bu. Bu nədir? Kontrol düyməsi. Karaban saralar kişiləyib silaha çevirmək üçün. Hə, bunu deyir. Oh. Oh. Olmaz belə. Ya, mən ya dondum. Bilmədim nə baş verdi, amma heç xoşuma gəlmədi baş verən şeylər. Ona görə bunu prosto belə döşüyürəm. Daha doğrusu buna döşüyürəm. Şart. Nə qəşək temadır?
Götür görüm bunları. Daha doğrusu bunu. Ne acaba bu kılınçlarla doğramır yani? Hano. Oh, oh, oh. Oh. Hala buna. Digit. Ay sevirəm da bu qılıncları. Oğraşdı. El ancaq qılıncların döyüşünə baxıram. Necə fırlayıram qılıncı. Bu nədir? Ender kılıç kabzası topzusu. Ender kılıç nədir? Qüvvət armağan verən avantaj düşük. Ölümcül savaş sapları. A. A. Uf. Buna bax. Ölümcül savaş sapları. Nə qədər şeydir bu? Ancaq yaşıl. Bir dənə də bunda qalıbdı. Qəşəng qılıncın sapını dəyişdik. Heç bir şey əla. Mən indi bilirsiniz nə maraqlıdır? Mən bu daşları bura gətirdim. Daha doğrusu bunu gətirdim bura enerjini. Bu mənə burada nə satır yoxsa nə? Biri burada qabaqdaydı, bu burada. Biri də biraz ha, biri də bu tərəfdə. Mənə sadəcə maraqlıdır. Aha, burada var. Aha, yenə onda bunu belə başa düşürəm. Onda bunu burada onun üçün qoyublar ki, mən məsəl üçün uzaq yol gedəcəm bunlarla. Məsələn, gəlin bura, yarı yolda bunun içinə atım onu, mavi yaşıl şeyi. Sonra da məsəl üçün çatdıramayım va belə. Kədər. Qayıtdı ora, eləmə? Hə, qayıtdı. Eb yox. Yaxşı ki, ikisini gətirmişik. Lazım olsa o gətirərik o birisini də. Hə, heç nə. Sadəcə belə deyim də, tutmaq üçün. Bunları. Bildim, başa düşdüm. Yəni, elə bir... Aha, bu burdan. Elə bir funksionalı yox imiş onların. Aha. Hiss elədim, nəsə... eləyir. Ha, mən yaxşı, əlim dəydi. Arxanda. Bilirəm, arxamda da sadəcə deyəsən burası olmadı arxandakı. Gördü dostunun başı necə əzirəm. Yaxın durmadı. Aha, buranı da açmışam. Buraları açmışam hər yeri. Burada deməli həmən alov, o yaşıl alov nə üçün? Uf. Bunlar yaxın durmamalıdır mənə. Çünki bunlar çox pis adamı tutur. Bir də axotum yoxdur tez-tez düymə vurmağa. Yaxşı. Aha. Yenə. Diyan, oradakını bura daşımaq əziyyətdir o işığı. Yaxşı, bunları belə bıraq. Baxma da, nə qədəm də bu qılınclar möhtəşəm olsa, balta daha yaxşı atılır. Daha ürəklə atsam baltanı. Həm də bunlar zəncirdədir, yəni zəncirdə çox qabağa ata bilmir. Aha. Bura baxmışdıq, burada heç nə yox idi. Burada da nəsə var idi. Amma yaşıl şeydən istəyir, hə. O yaşıl şeydən atmaq üçün də gərək işığı oradan gətirim. Buradan da götürüm. İşığı bura gətirmək üçün. Mənə maraqlıdır, oradakı nədir? Yəni, çox maraqlıdır. Bir dənə baxım, görüm, bəlkə bura onu aparmağa nəsə bir yol var. Buraya qədər bildim. Buraya onu atıram, oradan da belə deyim də təcili aparmalıyam. Bax, buraya qədər onu aparmaq. Ah! Başa düşdüm. Başa düşdüm. Dedim də nəsə burada tem olmalıdır. Sual, buradan bura necə aparmaq? Tutaq ki, gətirdim bura. Ha, bunun arxasında var. Gördüm. Vəsə. Başa düşdüm. Buradan götürdüm.
Gətirdim qaça-qaça. Hoppan damıq. Hə. Bunu buraxdım. Bunu da oradan o tərəfə aparacağam ki çatdıra bilim bunu götürməyə. Götürdüm bunu. Qaçıram. Atıram bura. Qəşəng. Buradan da o birisi tərəfə. Buradan da götürürəm bunu. Aparam bu tərəfə. Atış zamanında da nəzərə almalıyam. Çünki saniyələr hesablanır hələ də mən atanda şey. Qılıncı. Yəni, gəlin birinci baxaq. Əziyyət çəkməyək. Buralarda varmı ondan? Yoxdur. Deməli, dediyim kimi də götürüb tez. Aha, buradan tutur, buradan tutur, buradan tutur, buradan tutur, buradan tutur. Aha, imini buradan tutmalıdır. Yaxşı. 8, 7, 6, 5, 4. Çatdırdım, ə? Uf, nə qəşə sandıq çıxdı, ala buradan. Can verdi, nə olar? Can versə, can dolmuş olacaq. Bu nədə, ala? Hafif runik saldırı. Bir göstər görüm nədə, ala? Mausun ucu, hanı mausun ucu? Hə, bış. Ah, bu ağaq şeyləri görürsünüz, onları uçur məni çaşdırır. Bu Spartalı hücumudur, bu da runik saldırı. Bu nədir? Haos xortumu. Kayf, mən bunu istəyirəm. O daha cool görünür. Nə bax. Oh! Oh! Kayfdir. Aha, buradakı xiyar qaldı. Bunu bir dənə başını partladaq. İyi və salam. Gedək, Helen dünyasından çıxmaq vaxtıdır. İndi bilmirəm, bura qayıdacam ya yox. Ona görə buranı keçdim ki, bir də ikinci dəfə qayıtmayım. Aç görüm qapını. Hə. O, bacardın. Davay deyir, oğluna tələs. Kaosun qılıncları geliştirməsi. Kaosun qılıncları geliştirməsi bizim qılınclarımızın vəziyyətinə fikir verin. Hər dəfə qaldırdıqsa fasonu dəyişəcək. Bəbirlə baxın. Bəbirlə xatırlayırsınız elə qılınca. İndən baxın. Kesinə dəyişmədi. Xeyr ola. Ha, yox, dəyişdi. Gördünüz? Gördünüz, dəyişdi silahı qılınca. Sırazı dəyişdi. Qəşəng. Zor. Bəyəndim bunu. İndi yeni güclər istifadə edə bilirik. Qılıç qabzası topuzu, ölümcü savaş sapları. Ha, bunu da geliştirə bilirəm. Qəşəng deyir ki, davay geliştir. Qəşəng. Qapat. Bir də geliştirmək imkanım var. Var. Lazımdır mı? Yox, hələ ki biri bəsdir. Baltanı qaldıra bilmirəm. Leviathan baltasını gücləndirə bilmirəm. Runik bu nədir? Bir-bir, bu zəifdir nəsə. Göyüş zırhı, runik cücə nə bilim nəyi? Bilek zırhı, runik cücə zir. Başa çamıram. Deyəm, bizdə indi nədir ki əlimizdə? Bizim əynimizdəki nədir indi? Bax, bunu heç yaxşı eləməyiblər. Bax, mən başa düşə bilmirəm. Runik cücə ömzuğu, runik cücə zirhlə deyə bilər. Metal kaplamalı bel koruması. Aha, bel koruması bizdə metaldır. Gözə görüm, runik cücə poxu varmı burada? Bel zırhı. Runik cücə nə bilim nəyi. Gəlin bunu belə eləyək. Düzdür, qüvvətimizdən aşağı düşəcək. Amma, biz siz nə eləyəcəyik? Bunu götürəcəyik. Belə eləyəcəyik. Kompensasiya eləyəcəyik də qısaca. Düzdür, çox kompensasiya eləmədik. Qüvvətimiz düşübdür. Ümumiyyətlə, eləyəkmi bunu biz? Bu arada gördünüz, qızılı yaxşı ki satmadıq. Bak, qızıl istifadə olunur. Ha, vso, sonuna da geliştirildi. Gəlin, onda bunu da geliştirək. Da, çox şey yoxdur. Daha yaxşı eləmək üçün, aha, sağlam svart film çeliyi. Ayda ürəyim gəlmir eləməyə, yaxşı qoy qalsın. Qoy qalsın, gözdə, oğul ev yox, ölməz, heç nə olmaz, tanrı balasıdır.
Tanrı balası ölməz. Aha, gəlin bunun içində bir dənə daş qoyaq. Keskin karal roliği 2-6. Nəsə bu qəşək şeydir. Aha. Onu qoş. Bunu qoş. Qəşək. Bir dənə iki dənə bənövşəyi daşımız var. Aa, bura bir dənəsini də qoya bilirik. Bunu mənə niyə demirsiniz bəs? Savunma, dolum sürəsi ilə savunma. Zincirlənmiş işıltı pulu. Sən onu yadınızda saxlayın. Zincirlənmiş nə bilim nəyi. Gəlin bunu qoşaq. Hələ ki bunu qoşaq. Belə pis deyil yəni. Yetənəklərdən. Aha! İkinci səviyyəli şeylər açdıq. Bu nə idi? Hasara uğramadan art harda hızlı saldırılar yaparaq. Kaosun kılınçlarını güc yüklə və hər vuruşa yanma hasarı verir. Bu nədir? Heç hər başarılı kılıç vuruşunda əldə edilən dağlama miqdarı artırır. Hə, dağlama yəqin ki alov gücünü deyir də bu. Bu nədir? Kratos ətrafında düşmanları hepsini darbə indirən gülsüz sadı geçmək üçün düyməsini basılı tutur. Qəşək, mənə bu lazım idi elə. Bastı saxlayın fırlasın. Bu nədir? Sonda bir öncəki havik komba saldırısı sırasında ağır birinci komba ekləmək üçün. Aa, qəşək, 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 qəşək. Hey, bunları aça bilmirəm. Bu nədir? Görürsən, bura nə vaxtsa qayıtmaq olar, quşun yanına gedir. Gedək. Gedək. Davay, dəyiş görüm dünyaları. Brat, deyir yavaşlama. Ürək bizdədir, Midgard'a getmək vaxtıdır. Nə olacaq? Uzaq başı oğlumuz öləcək. Tanrı şey. Nə olacaq? Helfheim, Alfheim, Jotunheim. Hanı Midgard? Vanheim. Muspelheim. Bu arada biz burada Niflheim'dan Muspelheim'e gedəcəyik. Asgard, Asgard'a girişimiz yoxdur. Svartalfheim, Helheim. Bu uradı. Biz aşağıda... Midgard'a dönmək üçün eri vurmalıyam. Mən də gic kimi fırlayıram bayaqdan. Deyirəm Midgard'anı. Sənin atan Zeus'dir. İndi başa düşürəm. Mən indi Sparta'nın ruhunun belində... Я знал, что ты ненавидишь богов, но что ж тебя к ним так тянет? Uşağa heç nə demə deyir, o heç bilməməlidir. Hörmətmə baxmayaraq, belə sirlər götə girsin. Nəysə, faktırsın deyir belə sirlər. Sən onu deməsən, uşağın şikas fason qalacaq. Bax, sən bütün tanrılara nifrət edirsən özün daxil, öz oğluna da nifrət edirsən. Və onu hiss eləyir və bundan heç bir şey bacara bilmir. Və başa düşə bilmir belə. Bilətdə sox çivə qoy, tərcüb eləyim də. Sən ona heç nə deməyəsən, yaxşı mı? Yaxşı. Nəsə, tema deyir ki, deyir, oğluna deməlisən də kim olduğunu. Çünki oğluna deməsən, oğlunun işi kəsbəsən şey qalacaq da. Yəni, ona görə də psixologiyası yerinə oturmayacaq, çünki bilmir də kimdir. Deyir ki, inana bilmirəm, deyir, mən Sparta... ruhunun sinindən sallaşmışam, bu dəqiqə asılmışam. Yəni, bunun adı Sparta ruhudur. Kratos da adı sevmir, deyir, mən elə çağırma. Deyir, yaxşı qardaş, mən sən başa düşürəm. Tanrılar özləri o bəlanı özlərini açdılar, yəni sən qınamıram. Bilirdim ki, tanrıları nifrət edirsən, amma day bilmirdim bu qədər çəkəcəklər sənin tanrıları özlərinə. Fikir ver, adam Skandinaviyada yeni həyat başlamağa gəlib, yenə də tanrılar gəlib onu tapır. Nə olsun başqa tanrılar? Nəysə, Mimir belə bizi tanıyır, bilir ki, kimik. Bilir ki, biz Spartanın ruhuyuq, Sparta hayali. Вот я взял немножко ветров Хели и сделал так, что теперь по этому пути можно шляться туда-сюда, а не в одну сторону. Если, конечно, не сломалось всё нахрен. Он доставит нас к Фрейе. Хорошая мысль, брат. Яхша фикрим бар, кардашым, дер. Nə fikiri? Nə qəşək? Qılınclara fikir verin, pası açılıb bir az. Hə, burdan... Gel, bura. Gedək. Gedək, gedək. Arvadın evi hanı burada? Gedək. Get də, seç də. Hə, onayla. Ooo, deyər Spartanın ruhunun çinindən asılmışam. İnana bilmirəm buna.
Nə qəşə şeydir bura, nə qəşə yerdə la bura. Bu arada Helheim'de zaman sürətli gedir. Ha, nədir bu? Deyəm, burada nöqtə var idi. Mən nöqtəni eyni vurdum, nə oldu? Heç nə olmadı. Aşağıda prosto bir dənə nəsə sallaşı qalıb, bilmirəm. Hə, buradan keçdi, hə, buradan. В общем, беля. Не туда попали. Ну ладно, тут недалеко. Диз yetmedi, ama ayıb yox. Buralarda, buralara yaxındır. Hə, yox, düz çatmışıq da, vozduq. Gedək. Aha. Сердце. Ürək. Sən gətirdin? Təbii ki, gətirdim, hə. Oğlum xəstədir. Bax, Med, belə sərt ata olsam belə oğlumu sevirəm. Другой стороной. Başqa əllə, başqa tərəfindən deyir. Hə, temperaturunu ölçmək üçün başqa tərəfindən. Hələ də xəstədir. Я могу снять жар. Но чтобы исцелиться. İstiliyini deyir götürərəm. Amma sağalmaq üçün həqiqəti bilməlidir. Bəli. O qədəm də asan deyil. Приподнимешь его. Qaldır görüm onu biraz. Çətin vəziyyətdəsən Kratos, çətin. Amma de qutar da, deyən tanrı balasısan, всё. Я говорила, что у меня тоже есть. Demişdim də, mən bir dənə oğlum, mənim də oğlum var. Я уже. Onu əsrlərdir ki, görmürəm. При рождении руны предсказали. Доğulanda ona ölüm. Маленьким. Taleyinə ölüm yazılmışdı. Vəbşim deyir, uşaq o qədər balaca və savunmasız idi ki, və başa düşdüm ki, onu qorumaq üçün hər şey eləyəcəm. Hər cür qurbanlara gedəcəm. Mən əlbəttə hər şey özüm üçün elədim. Mənim ehtiyaclarım, qorxularım, onları ödəmək üçün. İmkan verdim ki, onlar birinci yerdə gəlsin. Və çox əsəbləşdi və mən çox gec fərqində vardım onun. Mənim elədiyim səhv eləmə. Ona inam. İnan. Hə, düzdür, həqiqət ağır olur, amma uşaqlar nəsə həmişə asan olmur. Ha, bu da nəsə bir qələt eləyib uşağından. Bu bir lənətdir. Uşaq lənətlənib. Kim lənətləyib? Babası Zevs? Mənsiz getmə. Getmərəm. Kratosun səsindən çoxdan da danışmır. Kratosun səsi əslində bölümdən bölümə dəyişir. İndi yaxşıyam. Görürəm. Səyahətə dözəcəkmi? Hələ ki, hə deyir. Bu bir də olmayacaq. Olana söz qoyum, söz verim, deyir. Söz verim, söz verim, deyir. Hə, cəhd elə azın şey eləməyə dəyəna. Kratos sonra cəhd elə. Nəyəsə, uşaqlar, Kratos səsindən ona görə çox danışa bilmirəm, çünki boğazım ağrıyır axırıncı dəfə Kratosla. Ah, tanrı salamlaşmasıdır indi bu. Sağollaşdılar. Nəsə, Kratosun səsindən çox danışa bilmirəm, çünki həqiqətən boğazım yara olub da, yəni bildiyiniz boğazım ağrıyıb. Freya, bunu unutmayacaq. Qılınca bax, qılıncın gözü bənövşə idi, indi sarı oldu. Bəlkə qalıb dincələrsən, bu bəs eləyir. Mənim qapım sizin üçün həmişə açıqdır. Əminsən, sonra peşman olmayasın. Ba, nəhənə şey ya, pastanə gəb burada veyillənəcəyik. Vanaheim də orası. Özün düşündün. Bu Vanaheimdir. Aa, bunun gedə bilməcəyi dünyaya pəncərədir, prosto pəncərə. Midgardı tərk eləyə bilmir. Таков дар моего бывшего супруга мне на прощание. А, дер, köhnə ərimin
Ha, просто deyir ki, qəddar da deyə bura bağlayıb bunu. Это продиктовано страхом. Ваны были угрозой для Асов, пока наш брак не скрепил. Астар üçün vanlar həmişə təhlükəli olub, təhlükə olub ona görə. За свою жертву я получил лишь ненависть. Ha, heç nə deyir. Öz qurbanımın nəticəsində ancaq heç bir şey də, yəni ancaq burada məni bağlayıblar əvəzində. Hmm. Nəysə. Biz ara getməliyik. Deyən Kratos niyə babasil kimi yeriyir? Babasil olub elə bil. Hmm, soruşmaq istəyirdim. Niyə çıpağın altında yaşayırsın? O, mənim Midgard'dakı ilk dostumdur. Ha, deyir, o mənə ev təklif elədi. Mən də onu qoruyuram hər şeydən. Evet, dur, rədd ol sən canım. Qurbağa, İvan qurbağadan danışır mən burada. Çıpağadan danışır. Deyən, indi bizim gücümüz var. Ha, Modi... Мы думали заглянуть в сокровищницу Тюра. А, Моди bizim işimizi yarımçıq qoyana qədər biz A, düzdür, biz Tirin xəzinəsinə girmək istəyirdik. Xəzinə şeyinə. Конечно, помнишь. Нужна лодка. Не знаю. Qayıq lazımdır. Ну ладно. Ha, yəqin ki tekne lazımdır. Deyən bu uşaq bizim qılıncları görüb heç nə demədi axı. Xeyr ola. Vespantov, təzə qılınclarım var, bir rəy bildir. Gör bir zordur, nədir, xoşuna gəlirmi? Yəni, biz burada bir dənə yer var idi, hansı ki... Aha, orada partlatmaq üçündür o. Orada nəsə var, partlatmaq üçün nəsə var, yox, yoxdur. Mən nə danışıram? Gic, gic. Hə, burada şey var, qapı var, qapı var. Odinin gizlin qapısı var, gedək görək dənə. Bir tənə bax. Buranı yarım sıx saxlamışdıq. Gəl görüm, gəl aç görüm. Bu bir. 2. Hə, pis o 2 cəlmə. Deməli, xüsusi qapılarda 3 olur, amma adətən 2-dir. Aha, saxlı odalar, açılan oda 1. Gizli bölgə kəşf edildi. Odinin saxlı odası. İnsaflı odası. A, insaflı. İnsaflı odası nə idi lan? Nədir, burada nə var? Oy da, nəsə heç xoşuma gəlmir burada nə... Oy da, bura heç xoşuma gəlmir ha. Heç xoşuma gəlmədi burada belə görünmək. Bu nədir? Bu mavi nədir belə? Bu nədir? Bu yer elə bil həbsxana kimi. Это бы объяснило волшебный замок на двери. Но это не просто тюрьма. Deyir, içində bir his var. Elə bil bizi gözləyən nəsə var. A, deyir, qorxuda bilirsən. Nə gözləyir bizi? Bilmirəm. Nəsə güclü. Nədirsə bacaracaq. Hər şeylə ki bacarırdıq. Yox, burad, hər şeylə bacarmırdıq. Əvvəlki bölümlərin birində 50 dəqiqə peçimizi olun qoyurlar. Aha. Buranı açdıq. Qəşəng. Ayda, heç xoşuma gəlmir oradakı şeyin vidi. Bilmirəm nə... Ah, zato sandıq var. Buna da şükür. Nə idi? Material, çətinliki, cəsarət işarəti. Gözdə görməyə, cəsarət işarəti bizə nə verir? Dənə görək, bizim bu indiki şeylərdən daha güclüdür mü? Çətinlikli cəsarət... Ah, yox, güclü deyil. Davay, bəs, bəs, qayt, qayt, qayt. Qayt, 15 min xalımız var, gözdə, 15 min xalımız var, deyən. 15 min xalımız varsa biz niyə gücləndirmirik özümüzü? Məsəl üçün bu. Ay, 8 sədəb, bu nədir? Yaxşı, bunu hələ qoyduq kənara, bu nədir? Aha, bu nədir? Bu nədir? Bu nəsə yaxşı bir şey oxşuyur, ona görə gəlin bunu açaq. Belə deyim də, gəlin zirehin hər şeyini açaq. Day zirək tamamilə bitmiş olsun. Fisoyə, dibinə qədər qalxıb da zirək. Buna 10 min. Uf. Uf. Bu da ox. Atreyin oxu. Bu nədir? 3 min. Sərsəb millətimə hasarı verir. Yaxşı, bu qəşəm bir şeydir. Bu arada belə çaşdıra bilir. Bu nədir? Bu nədir? İşıq təsiri. Bunu da götürək. Uşaqlar bizim gələcəyimizin. Ona görə dibinə qədər
Dibine kadar kaldırırıq her şeyini. Yaxşı. Bak orada nəsə Kinder sürprizi oxşar bir şey var. Ona göre gəlin mən bunu kayd edeyim. Sonra girim döyüşə. 100% döyüşəcəyimiz bir şey olacaq var. Buralar nədir bu arada? Sağ sol. Bu nədir? Ha sandıq. Aha, bunu bildim. O da. Uy da nə qədər pul çıxdı la. Burada nəsə güclü bir şey gedəcək ha. Burada güclü bir şey gedəcək. Mən indən qorxuram. Valkiriya? Значит, это правда. Hakikaten de eliyib. Valkiriya? Ha, getmə. Осторожней, парни. Valkiriya. Ehtiyatlı olun. Трудно представить более грозного противника. Valkiriyalar deyir ya bundan çətin. Görmür bizi. Yiğitliyini katırlar. Bir Valkiriyi alt et. Bu Valkiriyadır. Bu aslar öləndə Asgard'a onları ötürən Valhalla'ya ötürən belə deyim mələklərdən biridir və o cünün ən güclü döyüşçülərindəndir bunlar da. Bunlardan çox olmalıdır bildiyim qədər. 12-də nədir? 13-də nədir? Nədir? Ya 10-da nədir? Və ya 9-da nə? Yəni miflərə görə ha. Və oyunda olduğunu bilmirdim və indi deyir ki, bunları həbsə salıbdır Odin. Amma onlar bizə hücum eləmir nəsə. Gözəyəm niyə eləmir? Oo, kara. Dayan, döyüş görüm. Diana, uy da, canı heç getmir ki bunun. Diana, baltayla döyüşün biraz. Ay, götür da zirehi tut da, amıq. Ay da, zirehi çəkməzdim gerek. Sən mənə baltanı götür, damıq. Oh, oh, oh! Uşaq! Dayan, nətər, hardan qoyur hamı? Özünü deyir, sağalt. Amıq denə, nətər sağaldım. Sağaltmaq da razıyam da sağaldım. Burası denə, nətər sağaldım. Bu balalıyır, doğuf, tökür. Buna bak, mən hansına baxım. Buna bak. Buna bak. Qoymur, döşüyüm. Aha, deyir hücum edirlər sənə. Yaxşı gördüm, hiss elədim. Bu qılınc ona görə yaxşıdır ki, azından belə 3-4 dənə rəqibi... Oy! Oy, çətin rəqib, çətin, çətin. Və özü də başlayan kimi də çox pis başladım. Aha, arxam... qoy, yaşılı götürüm də! Təcavüz eləyirlər növbə ilə prosta. Yəni, ağzından bunlar var. Aha. Çox pis. Götür canını götür amıq. Azından bunlar yaxşı ki var. Aha. Azından bunlar var. Can zad verir. Var mı can? Aha öldüm. Ondan da qutardı. Qaldır görmə məni. Yarıya qədər döyüşmüşük. Başa düşdüm. Bununla döyüşmək çox çətindir. Aha. Bununla döyüşmək dəhşət çətindir. Pis görünürsən, brat. Hə, hiss elədim. Aa. O nə səsi də ola çıxartdım. Prosta pet modun qoyurlar. Brat, oradan buradan, öldüm, oradan buradan qoydular. Hı-hı.
çətin idi. Konkret çətin idi. Və plus da ki, baltanı əlimə alana qədər bunu belə balta ilə döşəmək lazımdır ancaq. Gördüm, bunlar çağırır. Bunu da bu belə. Yenə bu baltam buralarını gücləndirmişəm deyə bu şeylərini. Ona görə də rahat balta ilə döyüşə bilirəm. Aha. Tuturam axı. Bax, zirehi tuturam axı. Zirehi tuturam. Niyə mən zirehim getmir? Yəni bir dənə belə. Tutdum vaxtında ha. Bunun döyüş paternlərini öyrənmək lazımdır. Məsəl üçün, zərbənin nə vaxt vurur, necə vurur. Aha. Belə kat şeyinə düşəndə belə kat səhnəsinə mi deyim buna, nə deyim? Ayda tutamadım. Çətindir, çətin, çətin, çətin. Etiraf edin, görürsünüz. Mən belə konsentrasiya olam bu dəqiqə. Aha, aha. Bu pisdir, bax. Bunu eləməməli. Bu, daha doğrusu eləməlidir. Eləməyini eləyəcək çünki. Bu döşəmək vaxtıdır, bax. Necə canım azdır. Canımı bərpa eləməyə fürsət tapamıram. Canım getmir, hə? Mən əsəb rejimindəyəm. Əsəb rejimində canım getmir. Ora gedir it qızı. Onları belə dondurmaq lazımdır. Başqa yolu yoxdur. Aha. Oy, bu sağa sola səpəliyir bunları. Mən elə bilirdim. Sağa sola səpələmir. Ha, ikinci şeyləri götürdüm. Niyə? Bax, gözlə belə eləyək. Baltanı götür. Yox! Yox! Döşəmə də məzahir. Məzahir, adı yəni bu. Məzahir demiş, indi başa düşdüm. Bu belə bir şey də edə bilir. Aa, Dion, niyə? Mən niyə bir anlıq canım çox getdi? Ha, indi başa düşdüm. Mənə döşədi hamısını. Aa, çox pis elədi. Yox! Olmaz axı belə eləmək. Ölüləm axı. Aa, bu çətinləşir get-gedə. Ay! Arxadan döşür deyir. Canı azdır, çox azdır. Aha. Ay da, всё elə buraya qədər. Sənin ananı. Dur, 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 qaldı, qaldı, qaldı. Davay, davay, davay. Davay, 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 davay. Davay, davay, davay. Gəl, gəl, gəl. Nəhayət aladı. Davay, qopart. Uf. Uf. Qırdımı sən qanadlarını? Siz məni azad elədiniz. Aha. Ona görə sizə həmişə sonsuza qədər təşəkkürlər. Sənin qəzəlinə də. Mənim deyir bacılarım. Mənim papağımı götürün, onları tapın. Xilas eləyin. Valkiriyaların ruhu, şey, taleyi sizin əlinizdədir. Valkiriyaların taleyindən əhləb. 2 saatdır burada dalaşıram bundan. 2 saat. Hə?
Ha, narin papağını soxdu 5-ci nöqtəsinə. Nətişdə sambalı əfsanəvi bir illiyə başladın. Başqa valkirlər ara. Deyir çox önəmlidir deyəsən. Nə bilirsən haqqında? Hə, qəşə sualdı. Amma çətin cavab vermək. Valkirlər deyir hamıdan çox biləm, amma valkirlər haqqında nə varsa hər şey sirridir. Не уходи от ответа, голова. А, говоришь, брат. Deyirəm, brat. Çətin də cavab vermək. Bilmirəm niyə və nədən belə olublar əsəbi. Amma daha çoğunu xilas edəsək, təklif edirsən ki, döyüşək onlarla. Valkiriyaların taleyi. Bundan daha böyük igillik olar mı? Təhlükəlidir, deyir bu. Deyir, nə vaxtdan bəri səni narahat edib bu? Ay, sol, deyir. Əfsanəvi bir illiyə başladın. Ayda, nə böyük pox yedim. Ala. Bunu bir dənəsini iki saatə döydümsə, gör neçə dənə. Yozlaşmış valkürlər Odin saklı odalarının və digər diyarların dəniliklərində bulunan güclü yaratıqlardır. Onlar alt etmək heç də kolay bir iş deyil və güclü ekipman gerəkdirir. Hakikatı açığa çıxarmaq və əfsanəvi ödülləri kazanmaq üçün yozlaşmış valkürlərin... Ağzına pox. Bu nədir? Əfsanəvi Karanın miğferi, Valkür Karanın miğferi ruhundan bir kalıntı hala içində qız qardaşlarına katılmayı arzu ediyor. Mən də septim, 24 yaş, varlı olmağı arzu ediyor. Aha, təcrübə 5000. Nədir bu? Əfsanəvi Efsun, Miqdarın kalbi, Midqardın kalbi. Tüm çıplak əllə yapılan saldırılara verilən hasar 6% artır. Aha, lazımsız bir pox. Bu nədir? Destansı tılsım, diyarların tılsımı. Çevredəki düşmanları geçici sürəklə yavaşlatan bir diyar değişimini etkinləşir. Diyar etkinləşdir. Diyar değişiminin sürəsini artırmaq üçün gelişdir. Göstər görmə. Ona bax, +5, +5, +14. Runika azaldır, şans azaldır. QE. Gəl götürək görək, məncə yaxşı bir şey oxşur. Bu QE nədir? Q ilə eyni vurur, eyni anda. Vurmalıyam. Nə qəşəcə çıxdı bunun üstündən. Sarı. Əfsanəvi. Aha. Asgard çeliği. Asgardın materialıdır o. Bu nədir? O da Asgardın materialıdır. Hə. 2 dənə Asgard material verdi mənə. 2 saat bir də tilsim nəsə əfsanəvi. Bu nədir? Uf. Babat dalaşdım ay öz aramızdır. Nəyisə bir də eləməyəcəm belə şey. Qələt eləyərəm də belə şey eləyərəm. Qayt, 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 qayt. Güya tirin şeyinə gedirdim. Sən də nə demə o poxunun adı. Xəzinəsinə. Gəldim, Valkiri ağzıma pox qoydu. Prinsip məsələsi idi, brat. Döyüşməliydim. Deyəcəksiniz ki, yəqin ki, oralarını mən kəsməli olacam paylaşanda. Deyəcəksiniz ki, niyə kəsdim? Çünki ya fikirləşin ki, bir saat olmaz yaxşı basıram da. Yəni xeyli vaxtı prosta içimə soxub heç nə danışmıram, heç nə eləmirəm, prosta döyüşürəm. İnanmıram ki, sizə belə bir maraqlı mənzərə ola. Ya fikirləşin, bölümün yarısı prosta səssiz susmuşam, döyüşürəm. Biraz məncə maraqlı olmaz. Nəysə, birini öldürdüyü o birisilərində daha güclü olaraq, daha tez öldürərik. Artıq bu qədər məziyyət çəkmərəm üstündə. Bu nədir burada? Ha, burdan gəldik biz, yox. Deyəm, qılınclarla bunu aça bilirik, dək. Deyəm. Aha, bir dənə mənə deyək, yorum, Q ilə eyni vurdum, nə oldu? Oh, diyar değişimi, dondurur hər yeri, hə? Tılsım tamircisi, yeni iş. Nədir bu? Bronz 15 kez tılsım kabiliyyəti kullan. Heç nə başa düşmədim. Gözlə görüm, tılsımı gücləndirə bilərik. Hardan? Ha, bu ikincisi yoxdur, zırh. Bunu necə geliştirim? Ha, bunu cücələrin yanında geliştirməliyəm. Ha? Yaxşı, hələ ki geliştirməyəcəm. Böyük ehtimal əfsanəvi materiallar istəyəcək onun üçün. Mən əfsanəvi materialları istəmirəm, sağa sola dağıdım. Aha, bunun içində şey var. Nədir onun adı? Elektrik enerjisi. Bunu çəkə bilmirəm.
Yan, bu burada həmişə var idisə, mən bunu niyə çəkməmişdim indiyənə kimi? Gözlə. Bu belədir də, onu da başa düşdüm, hə? Aha, yarıya qədər tullanıram, oradan da o bir tərəfə tullanıram, hə, yaxşı. Mənə bu Freya'nın mağarası çox maraqlıdır, ona görə... Aha, so, keçdim, qəşəng. Bu nədir burada? Alov. Aa, buradakı qapını... Aaa! Buradakı qapını açmaq üçün bu lazımdır mənə. Amma gözü görmüyor, işləmədi. Niyə işləmədi? Bu niyə işləmədi? Xeyr ola. Yoxsa buradakını mı götürməliyəm? Hə, mən bura nəsə gətirib tapıb gətirməliyəm. Özdə necə bir şeydirsə, bütün xəritə boyu aparmalıyım, onu fikirləşin. Buradan aparmalıyam, buradan götürməliyəm. Gətirməliyəm, yuxarıdakına vurmalıyam onu. Tak, bu nə səs idi? Nəsə səs çıxdı buradan. Oradakı qapıda nəsə qəşəng bir şey var. Yəqin ki, onu aşağı sal. Aa, ona bax, orada da. Orada da yaxşı bir şey var. Orada da kasa var. Kasanın yanında gözü görüm. Kasanın yanında nə var idi belə ki? Kasaydı mühimiyyətlə, o nə idi öyle? Deyəsən, qum kasasıdır. Hə, qum kasasıdır. Qum kasası üçün gerek uşaq gəlsin bura. Maraqlıdır. Bir dənə gəlin göz ataq. Burada çox ilişməyəcəm. Daha doğrusu ilişməməyə çalışacağım burada. Yəni götürə bilirəmsə götürəcəm, götürə bilməyəcəmsə davam edəcəm, sonra götürərəm. Aa, buradan təbii ki düz tullanmır Kratos. Buna iminlə oradan tullanmaq lazımdır. So, başa düşdüm. Buradan belə gedək. Atreus'un yanına dön. Atreus hanı ki Atreus'un ağzına pox. Bir Atreus yuxarıdadır ki. Gözlə. Atreus yuxarıdadır. Atreus nə har ora gəldi bizim xəbərimiz olmadı. Hə. Oxu görüm. Nə yazır? Yenə tapmaza. Ha, yeməyimiz azdır, ikimiz də öləcəyik. Yeməyimiz çoxdur, hamı öləcək. Yəqin ki, cavab buralarda yaxındadır ardasa və alov üstünü üstü yox, küləyi görürüm orada. Cavab ardadır. Nə bilim nədir cavab? Aha. Alov. Alovdur da, alovdur. Alov, alov, amıq, alov. Çoxsa hər yer yandırır, azdırsa ikimiz də sönürük. Mən soyuqdan ölürəm, sən də prosta sönürsən da, alov. Budur, amıq, alov. Mən buna nətər deyim, alov. Patologda nəsə görürəm, deyir. Amma deyir, taxtalar qoymur oxuyum. Bu bayaqdan denən də. Yo, ağıllanmışsan, qəşək xoşuma gəldi. Oxu, alov. İndi görürəm. Ateş, dedim də alovdur. Bal. Bal, çörək. Aha, nə oldu? Düşür aşağı, hə, qəşək. Mənə bu lazımdır, kraqras. Qəşək, can, nə olar can? Bu nədə la? Runik çağırırlar, karğa sürüsü. Düşmanlar üstünə üşüşən bir karğa sürüsü çağırır. Çağır görüm. Qarğan kurdundan nə bunun geyik fırtınası, amansız sincab, doğanların dalışı. Bundan bunun nə fərqi var? Bu daha maraqlı görünür, ha. Qəşə görünür. Dostu, buna bax. Bundan bu. Hasar çoxdur, runikdir bu. Sərsəmlətmə verir. Bu daha məntiqlidir. Niyə? Çünki bu keyləşdirir düşmənləri. Gəlin, onda siz necə eləyək? Uşağın hanı burada şeyi? Uşağın silahları bu. Geliştir. Gəlin belə eləyək. Ayda. 13.000. Tökülüb siz elə 13.000. Bunu gözləndirə bilirəm. Yox, bunu cücələrdə eləməliyəm. Yaxşı, başa düşdüm. İndi biz aşağı düşdük, hə? Hə. Aşağı düşəndə nə olur? Aşağı düşəndə bura tollana bilirik, hə?
Yox, dolana bilmirik. Yox, heyf, heyf. Eb yox, gedin oradakı şeyi də götürək, küləyi. Küləyi burayla gətirək, oradakı qapını açaq, sonra davam edək türün xəzinəsinə. Düşkürüm. Hop, nə qışı, sakit böyle. Heç nə olmamış kimi. Çox rahat düşdü. Aha, indi bir dənə baxmaq lazımdır. Mən küləyi hansı tərəflə daşımalıyam? Küləyi məlum məsələ bura gətirməliyəm, hə? Oh! Aa, yox, diyan, çatdı mənə. Buradan bunu götürməliyəm. Bir dənə. Bir dənə bunu götürdüm. Gətirib atıram bura. Uşaq da bir dənə partladır onu. İyi, so, bir dənə də sandıq açdı. Aa, biz nəyik? O boyda Valkirini öldürəndən sonra, yəni mən saxlamaq olar. Qaqaş! Saxlamaq olar məni. Deyəm, buralarda nə var böyle? Bura kəsməkdə məqsəd nə idi? Hə, burada bunu açmışdım o vaxt, yadımdadır. Bu qabağı itəliyib, nə var edəm? Ağırdır, deyir. Hə. Deyir, heç görünmür. Məncə də görünmür ağır olduğu. Mənə maraqlıdır, böyle divinə qədər aparsam nə olacaq? Suya mı düşəcək, nə olacaq? Hoppa. Belə tema da var imiş. Götür görmə. Yenə Septemin mantıqı türklər demiş iş başında. Bunu heç təxmin eləməmişdim ki, bu belə bir şey eləmək olar. Sadəcə intuisiyama qulaq astım, imkan verdim ki, aparım ora divə qədər. Deməli bura gətirə bilirəm bunu. Aha, bir dənə nöqtə burdadır. Bəs o işi hardaydı mən gördüyüm? Bu nədir burada? Babu. Bu nədir burada? Bu da şeydi, kasadı. Prosto kasa. Ah, ta gördüm işıq. O da kasadı. Prosto kasa nəsə qırılmış kasadı. Götürdüyü aparaq. Davay. Bunu bırak. Aha. Növbəti hardadır? Növbəti orada aşağıda. Burada yuxarı şeyin evidir. Bunu da belə eləyik də. Bu maksimum hardan tutur? Ən uzağı. Ən uzağı buradan tutur. Bunu götürdüm, getdik belə. Buradan gəldik, atdıq bura. Sonra burada... Aaa, başa düşdüm. Onu oradan götürdüm. Buradan gəlirəm belə. Oh, Odin'in poxunu görürəm orada. At görürüm, sal görürüm onu. Dəyən, yox, balta lazımdır bizə burada. At görürüm onu. Qəşək. Nə verdi? Gümüş, 270. O, bu da qənimətdir, buna da şükür. Aha, indi çox çətin bir tema var burada. Burada çox çətin bir tema var. Deyin, niyə? Deyin, niyə? Yoxsa yox. Aslında yox, çətin deyil. Çətin deyil. Bu bir. Gətirirəm bura. Bu iki. Buradan çıxıram bura. Bunu çəkirəm. Gəlirəm bura. Hoplandım buradan. Buradan da hoplandım. Gətirdim bunu, soxdum bura. Bu bəs salam. Oh, qəşək. Sən canın bu dəfə can ver. Ya da ağzından qılınc üçün nəsə ver, hə? Nədir bu? Qılınc üçündür, hafif runik saldırır. Bir dən göstər görüm. Hafif yox, mənə ağır bir şey lazımdır. Bu nədir ala? Nə qəşətdir ala, prigulka kimi də elə bil. Bizdə budur, amma bu yanmadır. Yanma verir bu. Sərsətmə verir bu. Bu nəsə qəşəng bir şeydir. 34 saniyə 51 yaxın döyüş. Alan. Bizə alan daha önəmlidir əslində bu dəqiqə. Ona görə də saxlayıram bunu sonraya. Yaxşı, yox, buna da şükür. Bu da qənimət idi. Yaxşı, gedək davam edək. Mən ümidlənmişdim ki, bizim ağır silahımız üçün ağır bir runik saldırı tapaq. O da düşmədi, qismət olmadı.
Gel düş, düş balacamıq, gel düş. Gedək onda biz siz necə eləyəyin? Gedəyin Çurum məbədin altına, keçən dəfə getdiyimiz yerə. O modi gəldi qoymadı, başladı dalaşmağa bizlə. Gedək ora. Gedək orada Çurum məbədin altından lazım olan şeyi götürək. Və salam, bu qədər. Burası ora düşmək üçün nə lazımdır bizə? Bura düşmək üçün bizə qayıq lazımdır, indi yadıma düşdü. Uşaq öz deyidi axı, bizə namiyyə qatdı ki, qayıq lazımdır, qayıq. Aha. Özdə biz bura gələndə kimsə ilanı çağırdı, yadınızdadır. Mənə maraqlı ilanı kim çağırdı? İndi yadıma düşdü. Və qayıq yoxdur, görsən. Qayıq sahilə çıxıb. Yəqin kimsə ilanı üzə çağırıb. Aa, ilan hər dəfə çağırılanda suyun səviyyəsi düşür. Yadınızdadır. Belə çıxır ki, ilanı kimsə çağırıb. Bu nədir? Yox. Hələ dəyir edir. Nə yeridir? Məzələn səndən. Min deyir, mən daşıyaram. Sən susursan, susmursan. Yaxşısan. Həqiqətən, uşaq soxub içinə iyi, deyəsən hələ deyir. Sən Frey ilə bizim söhbətimizə qulaq astın. Elə bir sən hər şeyə başa düşdün, amma yalan, səhv anlıysan. Niyə heç nə demirsən? Deyirsən ki, mən lənətlənmişəm. Mən sən kimi deyiləm, mən zəivəm. Sən belə oğul istəmirdin. Amma, bir şey amma düşünmüşəm ki, ki, indən sonra hər şey fərqlidir. Başqa cürdür. Sən hər şeyi bilmirsən, evlad. Evlad. Düz deyirsən, deyir. Amma azına həqiqəti bilirəm indi. Həqiqəti? Həqiqəti? Dur, denən tanrı balasısın, denən tanrıyam. Mən tanrı... Uyda, dedi! Mən başqa ölkədən tanrıyam, Atrey. Mən burada insan kimi yaşamaq üçün gəlmişəm, amma həqiqət ondadır ki, mən tanrı doğulmuşam. Sən də. Oğraşdı, dedi. Mən zarafata dedim, mən bu həqiqi dedi. Oğlum, deyəcəyin heç nə yoxdur. Mən özüm şokdayım, qaldı Atrey. Mən... Olar mən... Heyvana dönüşüm. Dönüşə bilərəm mi heyvana? Kratos belə reaksiya gözləmirdi. Yox, məncə yox. Məncə yox. Amma məncə öyrənə bilərsən. Diyank, mən tanrıyım. Kratos belə reaksiya gözləmirdi. Anam bilirdi, o da tanrıydı. Yox. Ölümcüydü, amma bilirdi ki, mən kiməm. Ölümlüydü, amma bilirdi mən kiməm. Mən tanrıyam. Bəs niyə bunu bu qədər gizlətmisən? Səni xilas eləmək istəyirdim bundan. Tanrı həyatı... Deyir, sonsuz ağrı və tragediyadır da, yəni. Budur lənət. O sənin yanaşmandır, köhnə yanaşmadır. Nələr eləyə bilirəm bəs? Uçmaq, görünməz ola bilərəm. Amma ondan heç mən bacarmıram. Tanrı kimi hiss eləmirəm axı özümü. Mən bilmirəm sənin güclərini, limitlərini, amma vaxtla öyrənəsən, deyir. Öyrənərik. Vaxtla öyrənərik. Yox, Kratosun üstündən bir dənə böyük daş düşdü, fikir verdiniz. Həqiqətən canavara dönə bilmərəm. Bacarsan məni təcrübləndirə bilərsən, deyir. Təcrübləndir məni. Ayda. Nəsə ard-arda çox epik hadisələr baş verir. Fikir verin, qılıncları götürdük. Bu arada uşaq qılıncımız haqqında heç nə soruşmadı. Qılıncları götürdük, tapdıq. Nə bilim, ilanı kimsə çöldə çağırdı. Uşağa dedik tanrı olduğumuzu. Kratos heç belə reaksiya gözləmirdi. Gözləyirdi ki, bəlkə qorxacaq, uşaq şoka düşəcək. Uşaq şoka düşdü də,
Hepsi başladı gicir sallar vermek. Canavara dönüşebilirim zaten. Deyir, belki buna göre sesleri eşitirəm. Sen eşitmirsən, ben eşitmirəm, yox. Deyir, təcrübli deyil, her tanrılar başka cürdür. Deyir ki, atam kimi... Atam kimi deyir, güclü ola bilərəm. Ama deyir, heç bir... Ama deyir, başka heç bir yeteneğim yoxdur. Deyir, nətər yani yoxdur. Deyir, bəs sən bilirdin, ha, bilirdim. Ama... Ha, neyse, в общем, bu... Atreya baş izah edir ki, kəlla, mimir. İzah edir ki, sən yetenəklərin var da, bacarıqların var. Məsəl üçün, bu yaşda dilləri bu qədəm yaxşı bilməyin. Ki, hakikaten de yeriyen lügət uşaq. Başka kim bilirdi Tanrı? Freya yəqin bilir. Brock ve Sindri. Onlar bilməsə də olar. Baldur. O bilir. O, onun sarxamıza düşüb. Uyda, buralara ne olub, ala? Sən onunla çoxdan tanışsan. Baldur'u ilk dəfə ananın dəfnində görmüşəm. Ha, deyə biz Tanrı'yı hər şey eləyə bilərik istədiyimiz, hə? Nə eləmək istəyərdin indi? Sağa göstərəcəm. Dian, oyun çox qəribə bir şey aldı, şəkil. Dayan, hekayə danışmağa başlayacaq. İmir haqqında. Dian, mən heç nə başa düşmədim. Kratos bu dəfə razılaşdı ki... Kratosun keyfi kökdür öz aramızdır. Bu arada oraya getməliyik. Kratosun keyfi kökdür öz aramızdır. Yəni, həqiqəti dedi, üstündən bir yük düşdü. Uşaq negativ reaksiya vermədi. Neyse, sonra danışarsın, Mimir. Neyse, məncə bu bölümü burada bitirə bilərik. Bugün çox belə həyəcanlı, maraqlı bölümüydü. Belə... Bir anda bir bölümdə çox belə süjet döngüləri oldu. Belə süjet fırlanışı deyirlər. Nə pox deyirlərsə. Neyse, çox belə şoklu bölüm oldu. Videoya like atmağı unutmayın. Videonu izlədikdən sonra dostlarınıza tövsiyə eləməyi unutmayın. Rə yazmağı unutmayın. Qeydlərinizi yazmağı unutmayın. Məsələn, səbdən burada falan şey bıraxdım. Mən də qaydım, gedim onu oradan götürüm. Mən isə sizinlə burada sağollaşıram. Növbəti videolarda görüşənə dək.